Ermənistanın baş naziri Nikol Paşinyan Rusya prezidenti Vladimir Putin'le bugün keçirilen iki tərəfli görüşdə deyib ki, müzakirə olunacaq ən vacib məsələ Laçın dəhlizi ətrafında yaranmış vəziyyətlə bağlıdır. Paşinyan Laçın dəhlizinin bağlı olmasından şikayətlənib. Təxminən 20 gündür ki Laçın dəhlizi bağlanıb və bu Dağlıq Qarabağdakı Rusiya sülh məramlarının məsuliyyət zonasında baş verib. Paşinyan bildirib. O xatırladıb ki, üç tərəfli bəyanata əsasən Laçın dəhlizi Rusiya sülh məramlarının nəzarəti altında olmalıdır və Azərbaycan sərnişinlərin və yüklərin maneəsiz keçidinə zəmanət verib. Amma belə çıxır ki, Laçın dəhlizi Rusiya sülh məramlarının nəzarəti altında deyil və təbii ki, mən bu vəziyyəti onun həlli üçün hansısa variantları müzakirə etmək istərdim, Ermənistanın baş naziri bildirib. Paşinyan qəbula görə Rusiya liderinə təşəkkür edib və MDB ölkələri liderlərinin qeyri-rəsmi görüşünün yaxşı ənənəyə çevrildiyini qeyd edib. Vladimir Putin dünən Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Baş naziri Nikol Paşinyanla üçlükdə görüşdüyünü açıqlayıb. Biz sizinlə müzakirələrə dünəndən başlamışıq. Dünən üçlükdə danışmağa nail olduq. Razılaşdığımız kimi bütün detalları müzakirə edək, deyə Putin bildirib. Paşinyan artıq tarixə çevrilən Qarabağ münaqişəsini İrəvanın ən kəskin problemi adlandırıb. O bildirib ki, Laçın dəhlizi üç tərəfli razılaşmaya görə Rusiya sülh məramlarının nəzarətində olmalıdır. Azərbaycanda dəhlizdən yüklərin və sərnişinlərin maneəsiz keçməsinə zəmanət verib. İndi isə məlum olur ki, Laçın dəhlizi Rusiya sülh məramlarının nəzarəti altında deyil. Təbii ki, mən bu vəziyyəti və hansı variantların olduğunu müzakirə etmək istərdim, Paşinyan vurğulayıb. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zıngırovuna tıklamağınızı xahiş edirik.